Azərbaycanda musiqi mədəniyyəti orta əsrlərdən inkişaf etməyə başlayıb. Həmin dövrlərdə istifadə olunan simli, nəfəsli və zərb musiqi alətlərinin sayı 60-dan çox olub. Bu alətlər haqqında məlumata Nizami Gəncəvi, Məhəmməd Füzuli kimi dahilərin əsərlərində də rast gəlmək mümkündür. Əsrlər boyu milli musiqi mədəniyyətimizin ayrılmaz hissəsi olan musiqi alətlərinin bərpa edilərək yenidən səsləndirilməsi mühüm əhəmiyyət kəsb edir. Milli Konservatoriyanın Milli Musiqi Alətlərinin Təkmilləşdirilməsi Elmi Tədqiqat Laboratoriyasının müdiri Məmmədəli Məmmədov deyir ki, son illərdə milli alətlərin təkmilləşdirilməsi istiqamətində bir sıra addımlar atılıb. Musiqi alətlərində səs effektinin yaxşılaşdırılmasıdır. Sonra baxsaq da, tararda görürsünüz ki, şagird tardı, uşaq tardı, şagird tardı, profesional tardı, bas tardı. Görürsünüz, silsilə şəklində musiqi alətlərinin böyüməsi elədir. Amma bugünə qədər belə deyildi axı, elədir. Baslar tam fərqli idi, ümumiyyətlə kontrtarımız yox idi. Uşaq tarı, burada biz sistem yaratmışıq, əmsallaşdırma siyasəti gedibdik. Riyazi bizim görkəmli fiziklərimlə, akustik elm xadimləri ilə biz bunu müzakirələr edərək və bu sistemləri biz yaratdıq. Təkmilləşdirmə və yeni alətlərin yaradılması Azərbaycanın görkəmli riyaziyyatçı və fizikləri, eləcə də akustika mütəxəssisləri ilə birgə həyata keçirilib. Təkmilləşdirilmiş alətlər arasında saz, kamança, ud, orkestr balabanları, zərb alətləri, tar, davul, elektromusiqi aləti və çəng yer alıb. Həmin o qədim alətdəki bəzi çətinliklər, bəzi hansı ki müasir tələblərə cavab verməyən bir problemlər var ki, biz artıq bu alət üzərində işlədikdə onları aradan götürmüşük. Qədim bərpa edilmiş çəng alətində aşıqlar taxtadan olduğu üçün orada çəng ifa zamanı tez-tez kökdən düşürdü. Bu alət isə fikir verdiyimiz kimi burada alüminium aşıqlardır. Sadəcə simlərin çoxluğu və imkan yaradır ki, bəzi bir çox musiqi əsərlərini bu alətdə çalmaq böyük bir imkanları var. Yeni təkmilləşdirilmiş alətlər peşəkar ifaçılarında ürəyincədir. Əsrlər boyudur ki, biz o kaman aləti çalanda müəyyən ifa tərzlərində müəyyən əziyyətlərimiz olurdu. Demək olar ki, onun menzuralarında düzgünlük olmurdu, səsləmələrində düzgün olmurdu. Ürəyimiz dediyim kimi ifanı əldə edə bilmirdi. Şükürlər olsun ki, bu gündə Məmməd Əli müəllimin tədqiqatı nəticəsində, bu elmi işin nəticəsində bu alətlər artıq demək olar ki, ürəyimiz istəyən kimi səsləmək imkanı əldə edə bilirdi. Bu alət zil bəm kamançadır, yeni bir alətdir. Həm zil registr, həm bəm registr. Bir üstünlüyü var ki, burada müğənnilər üçün, belə deyək də, xanəndələr üçün, orkestrdə, xaçalı orkestrində ifa eləmək üçün bəm kamança rolun bu alətdə eyni anda ifa eləmək mümkündür. Qədim musiqi alətlərinin təkmilləşdirilməsi istiqamətində işlər davam etdirilir. Yaqut Tapdıqqızı, Süraya Quliyeva, CBC.